laboratoriyası istifadəyə verilib. Açılış mərasimindən əvvəl tədbirə qatılan qonaqlar bu layihənin mexanika mühəndisliyi sahəsində ixtisaslı mütəxəssislərin hazırlamasına töhfə verəcəyini bildiriblər. Qafqaz Universiteti ilə BP şirkətinin müştərək layihəsi olan laboratoriya 5 otaqdan ibarətdir. Bura neft və qaz, boya, kimya, plasmas, ərzaq, əczaçılıq və digər emal sənayələri üçün yüksək ixtisaslı mütəxəssislərin hazırlanmasını təmin edəcək. Qeyd edək ki, layihənin ümumi dəyəri 2.240.000 dollardır. Bu vəsaitin 1.150.000 dollarını BP, qalan vəsaitini isə universitet özü təmin edir. Alman malları bunların çoğunluğu, özellikle ince olan veyahut da dakik olan avadanlıklar oradan alınmış durumda. Bunlar tabii eski üniversitelerde çok büyüktü, çok iriydi. Belki bir binanın içerisine zor giriyordu. Fakat bunlar artık küçültüldü. Burada bir fabrika var, burada bir kimya fabrikası var. Hatta bir değil, 5 kimya fabrikası var burada. Burada kimya fabrikalarının tümünün örnekleri var. Biz hiçbir avadanlığı saklamayız. Hepsi talebelerin hizmetindedir. Bugün paytaxtımızda